Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə evində, torpağında kupçası olan 4 otaqlı həyət evimizi təqdim etmək istəyirəm. Evimiz yerləşir Abşeron rayonu Məhəmmədli qəsəbəsi, qəsəbənin girişində magistral yola cəmi 50 metr məsafədə. 3 sot torpaq sahəsinin içərisində yerdən də 8 daş hündürlükdə tikilib, evin sol tərəfindən padvalına girişi var və padvaldan giriş edərək evin bütün altını gəzə bilirsiniz. Sağ tərəfdə gördüyünüz qapıdan isə evin həm sağına, həm də arxasına keçid edib baxmaq olur. Və onu da qeyd edim ki, evimizin sənədi tam kupçadır. Evdə kupça var, torpağa da kupça var. Qiyməti isə 77 min manatdır. Riyal alıcı olarsa qiymətdə indirim olunacaq. 4 otaq, 125 kvadrat evin ümumi sahəsidir. Bütün kommunal xətləri var, daimi və fasiləsizdir. Gəlin gedək, evimizin içindən də sizi tanış edim. Evin həyəti tam iddiasla döşənli, 4-5 maşın çox rahatlıqla həyətə yerləşər. Evin hər tərəfi də yaşayış yeridir. Qapının üzərindən çardağına girişi qoyulub. Evin altı beton, üstü kəmərdir, 4 tərəfi də cütdaşdır. Dəhlizə daxil olduqda solda gəlir birinci evin qonaq otağı. Evin tikintisi zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Qonaq otağının və mətbəxin pəncərəsi panorama şəbəkə pəncərədir. Evin polları laminatdır. Qapıları da özünüz də gördüyünüz kimi çox gözəl və bahalı qapılardır. Bu evin mətbəxi, mətbəxdə yerdə əlavə olaraq kafel hissədə saxlanılıb ki, mebel yığılan zaman, paltar yuyanı işləyən zaman laminata heç bir zərər verməsin. Evin dəhlizində və otaqlarda rəngli işıqlandırma sistemindən istifadə olunub. 50 metr məsafəlikdən 217 sayılı marşrut xətti keçir ki, bu da birbaşa Koroğlu metrosunu işləyən marşrut xəttidir. Ev orta məktəbə də yaxın məsafədə yerləşir. Evin hazırda işıqları şotikdən bağlı olduğuna görə yandıra bilmədim. Ona görə də bu vəziyyətdə çəkdim, sizlər üçün paylaşım edirəm. Hər bir otağında geniş pəncərəsi var. Pəncərələr də evin öz həyətinə baxır, öz həyətinə düşür. Bu da sonuncu yataq otağımız. Santer qoşağı göstərməyəcəm, işığı hazırda bağlıdır deyə. Qiyməti bir daha qeyd edirəm, 77 min manat. Alıcıya indirim var. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkürlər. Göz haqqınızı halal edin.